Qusarda 5 evdən oğurluq edən usta tutulub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba Regional Qrupundan verilən məlumata görə, Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yerləşən 5 fərdi yaşayış evindən müxtəlif növ təmir tikin alətləri və elektrik naqilləri oğurlamaqla zərər çəkmişlərə maddi ziyan vuran şəxs saxlanılıb. Araşdırmalarla onun Sabirabad rayon sakini Bağır Bağırov olduğu müəyyən edilib. Məlum olub ki, Bağır Bağırov bir müddət əvvəl Qusar rayonuna usta kimi işləməyə gəlib. Daha sonra isə o rayon ərazisində 5 evə qanunsuz daxil olaraq həmin evlərdən satmaq niyyəti ilə müxtəlif növ təmir tikinti alətləri və elektrik naqilləri oğurlayıb. Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirinin nəticəsində Qusar ərazisində yerləşən 5 müxtəlif ünvanda oğurluq hadisəsi törətmiş, əvvəllər məhkum olunmuş Sabirabad rayon sakini Bağırov Mirişoğlu saxlanılan Qusar rayon polis şöbəsinə gətirilmişdir. Bağır Bağırov tərəfindən oğurlanan əşyaların yerləri polis əməkdaşları tərəfindən müəyyənləşdirilərək maddi sübut kimi götürülüb. Gəlmişdim Qusara işləməyə, işim alınmadı. Başladım cinayət eləməyə. Evlərə girdim, 5 evlərdə şümrülər və pistolara aid olan aparatları götürüb oğurlayıb satdım. Faktla bağlı Qusar rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılıb. Həmin şəxsin başqa cinayət hadisələrində iştirak edib etməməsi araşdırılır.